Yalancı referendumlar beynəlxalq hüquqa ziddir. Bunu Almanya kansleri Olaf Scholz, Prezident İlham Əliyev ile Berlin'de keçirdiği mətbuat konferansında Real TV'nin sualını cevablandırarken deyib. Azərbaycan Real Televiziyası Kamran Qasımov, Cənab Kansler, sualım sizədir. Martın 2-sində Ermənistan Başnaziri ilə keçirilən mətbuat konferansında siz bildirdiniz ki, münaqişə Azərbaycan və Ermənistanın ərazi bütövlüyü, eləcə də Dağlıq Qarabağın öz müqəddəratını təyin etmə hüququ əsasında həll oluna bilər. Və bu, hamı üçün bu prinsiplər eynidir. Sualımsa belədir ki, yəni Cənubi Osetiya, Abxaziya, Donbas, Transnistriya kimi ərazilərə də bu prinsiplər şamil oluna bilərmi? Şamil olunur mu? Təşəkkür edirəm. Sualınıza görə təşəkkür edirəm. Çox asan cavab verə bilərəm. Aktual bir münaqişəni götürək. Rusiyanın Ukraynanın bir hissəsini zəbt etmək cəhdi. Biz buna heç zaman yol verə bilmərik. Biz bununla razı deyilik. Və yalancı referendumların nəticəsi kimi Zaporojyeni, Luganskı, Xersonu özünə tabi etməklə deyil. Biz bununla razılaşmırıq. Öz mövqeyimizi aydın şəkildə bildirdik ki, BMT-nin nizamnaməsi buna yol vermir. Eyni zamanda bu hərəkət beynəlxalq hüquqa ziddir. Və biz bunu açıq şəkildə bəyan etdik. Bundan başqa deyə bilərəm ki, biz Dağlıq Qarabağı da ölkə kimi tanımamışıq. Wie Sie wissen.